Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Üz-üzə ilə yenidən qarşınızdayıq və bizim daimi ekspertimiz Zeynal Zeynalov. Mən salamlarım. Zeynal, xoş gəldin sənə proqramımızda. Və bugün çox maraqlı iştirakçılarımız var. Hamısı futbolçudur. Bəli, onu da nəzərə alaraq biz onlara uyğun proqramı tərtib eləmişik. Aha, futbolçularımızı sizə bildirmək istəyirik. Həqiqətən də, yəni Azərbaycan futbol sevərləri üçün əsl bayram havası olacaq. Çünki bugünkü qonaqlarımız Ruslan Abuşovla Emin Mahmudov bir komandada. Ruslan, Emin, xoş gördük sizin proqramımıza. Çox maraqlıdır, ilk dəfədir ki, futbolçular bir-birinə qarşı olacaq. Artıq proqramla tanış olmuşsunuz, nə düşünürsünüz? Elə sizdən başlayaq, Emin, özünüz baxın. Düzdür, sağ olun, dəvət eləmişsiniz. İnanıram ki, maraqlı bir yarışma olacaq. Çünki rəqibimiz də doğrudan ki, güclü rəqiblərdir. İkisi də ki, dözümlü, yaxşı olan futbolçulardır. Amma biz də özümüzə güvənirik. Ən çox da mən Eminə güvənirəm. İnanıram ki, bugünkü yarışmada qələbə qazanan tərəf biz olacaq. Çətin də olsa, amma buna çox inamımız var. Ən çox da Eminə inanıram ki, kömək edəcək. Mən də fikirləşirəm, düz eləyir, mənə inanır. Çünki baxıram ki, mən olmasam çətin olacaq. Amma düz dedi, onlar çətin rəqibdir. Belə birinci, bir-iki dənə uprajin elə bilərlər. Sonra biz qabağa gedəcək. Emin, bax, həmişə yaşıl meydanlarda görüşmüşsünüz, Ruslan sənə də aiddir. Bu dəfə amma fərqli bir yerdə yarış apavasıdır. Bir komandada da oynamışsınız, qarşı-qarşıda da olmuşsunuz. Və yəqin ki, bu bir qədər başqa apav olacaq. Yəni ki, qələbə qazanmaq üçün tamam başqa atmosferdir. Yəni, tam olaraq əminsiz ki, qalib gələcək. Çünki rəqib də çox iddialı, onlar da qələbə qazanacaqlarını fikirləşir. Düz, əlbəttə, belə bir komanda yoldaşı olsaq da, istənilən halda bir-birimizə rəqib olanda hər kəs qələbə qazanmaq istəyir. Biz də bugün hər kəs qələbə qazanmaq istəyəcəyik və bura onun üçün gəlmişik. Öncə rəqibimiz də qiymətləndirir, amma ki, inanıram ki, yenə biz gücdə olan tərəf biz olacaq. Emin, ancaq qələbə haqqında düşünürdü. Əlbəttə, ancaq qələbə. Ramil Şeydəyevlə Ruslan Qurbanovsa digər komandada olacaq. Onların hər birini həm milli komandamızdan, ölkə çempionatından, hətta Rusiya çempionatından da çox əla tanıyırsınız. Ramil, Ruslan, xoş gəlmişsiniz bizim proqramımıza ilk öncə və sizin rəqibləriniz çox maraqlı fikirlər dedi ki, onları biz onsuz da qalib gələcəyik. Güclü sayırlar sizə, amma qalib gələcəklərini fikirləşdirək. Siz nə düşünürsünüz? Çox sağ ol, спасибо большое. Мы их тоже ценим, знаем, что это достойный, сильный соперник. Но в конце узнаем, кто останется сегодня сильнее. Иншаллах, у нас настрой очень серьезный. Мы готовы очень сильно. Ты кого ценишь, сказал? Я ценю и Руслана, и Эмина. Это кто? Эмина. Но это мы сегодня проверим. Все, все, извини. Понял. Ramil, siz əvvəllər də meydanda görüşmüşsünüz, Ruslanla, Abuşovla komanda yoldaşısınız, hətta milli komandada bir yerdə oynamışsınız və bugün crossfitdə kim qalib gəlməlidir, yəni kim daha bunun sırf olacaq, kim daha dözümlü olacaq, bunun sənə fikirlər verəm. Ну, мы увидим сегодня, кто посильнее, кто повыносливее. Я-то знаю, кто. Просто, ну, покажу. Все покажет. Есть что, давай. Пусть победит сильнейший. А сильнейший мы. Ты прав, брат. Да, odur ki, baxaq görək crossfitdə onlardan hansı cütlüyü güclüdür. Nəsə bir fikrin var yoxsa necə? Proqram elə tərtib olunub ki, futbolçularımızın ümumi dözümlüyünü biz sınayacaq və təbii ki, kim daha dözümlüdürsə, o da qalib gələcək. Bəli, hərəkətlər də bir qədər sonra tanış olacaq, hörmətli izləyicilər. Bizi izləməkdə davam edin. Bugünkü proqramda bütün kardiotrenajorlardan istifadə edəcəyik. Birinci kardiotrenajorumuz Airbike-da komandaya 50 kalori toplamaq lazım olacaq. Bunu bitirdikdən sonra komanda keçir növbəti trenajora, növbəti alətə, avar çəkmə. Burada da eyni məntiqlə komanda toplam 50 kalori yığmalıdır. Eyni anda 2 nəfər işləyə bilməz. Yalnız ardıcılıqla, bir nəfər işləyəndə digəri istirahat edir. Növbəti alətimiz xizək. Burada da eyni məntiq davam edir. Sonra box jump over hərəkəti, yəni qutunu qutudan qarşı tərəfə tullanmaq bu formada. Və axırıncı hərəkətimiz burpee hərəkəti. Tamamilə yerə uzanırıq, qalxırıq və tullanırıq. Bir daha vurgulayıram ki, bu say, yəni hər trenajorda, hər alətdə 50 sayı toplamaq lazımdır. Bu say komanda üçün nəzərdə tutulub və komanda iştirakçıları öz aralarında istədiyi kimi bunu bölüşdürə bilərlər. Bu qədər.
Artıq hər şey hazırdır Zeynal və hərəkətlər də tanış olublar və bir qədər sonra futbolçuların dözümlüyünü yoxlayacaq. Baxaq görək kim qalib gələcək. Favoritin yoxdur. Burada artıq səndən soruşmalı, sən dostlara danışlanırsan. Çox güclü mübarizə olacaq, hər iki tərəf çox dözümlüdür və baxıq görək kim qalib gələcək. İndi isə dostlar, üz-üzə zamanıdır. Buyurun. Üç, iki, bir, yalla getdik. Nəfəsi verdi. Aldı, verdi. Əla, super. Maliyyət, maliyyət, maliyyət. Kirpi. Maliyyət. Əla, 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 gələk, əla, yaxın verir. Na 40 pəminəyəsən. Bizim var, yaxın verir. Всё, поменялся. Восстанавливайся, готовься к лыжам. Давай, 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 давай. Тяни, тяни, сразу тяни, не теряй время. Сильный грибок. Вот, хорошо, вот. Отлично, отлично. Молодец, молодец. Хамики, давай, давай. Хорошо, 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 отлично. Сильный грибок, отдыхай, молодец. Сильный грибок, плюс. Вот, не торопись, вот не торопись. Еще один. А, еще все. Один. Поменялся. Давай, стоп, поехали. Вниз, ногами помогай. Уходи вниз. Элла, элла. Не знаю. Давай. Йо-йо-йо, стоп, стоп, стоп. Кетчет, кетчет. Как можно выше возьми. Да, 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 да. Вот. Опа, ва, ва.
Добил, давай, давай, поехали. Чуть выше, бери чуть выше. Вот, хорошо. Ногами помогай, чуть-чуть до себя. Ноги, включай ноги. Вот, хорошо. Вставай на носочки. Вот, хорошо. Вот, отлично. Синий грибок, ходу. Вот так, молодец. Супер, молодец. Молодец, молодец, молодец. Опа, айсо, эла. Сейчас. Супер. На 18 меняемся. Поменялся. Качай. Походи, походи. Качай. Выше бери, выше. Эла. Вот, слушай, я тут гадяна. Хорошо, хорошо. Ходи вперед, нахай. Опа. Опа. Супер. На фасал выглядит. Толстую. Давай. Охватим здесь. Меняешь, хорошо, продолжай. Не теряем секунду. Вот, хорошо. Выше. Все. Телом помогаем. Вот, молодец. Подай, супер. Супер, супер, супер. Давай, чуть-чуть, давай. Ох, ты, блядь. Вот, ты больше сделал, ты много, а ты быстрее. Работаем, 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 отлично. Еще пару калорий. Давай. Все, побалдай. Вот так, что? Все, поменяй. Готовься к силу пикеля. Все-таки заляты. Выше. Вот, хорошо. Готовься к прыжкам. Второй, не торопись, я снова выиграю. Не торопись. Будь наготове. Главное не упасть. Так, что буду. Супер. Последняя калория. Пошел. Молодец. Два. Стоп. Три. Четыре. Пять. Шесть. Семь. Восемь. Девять. Десять. Давай. Поменялся, пошел. Стоп, скорость. Одиннадцать. Двенадцать. Двадцать девять, тридцать. Последние 20. Давай. 35, 37, 38, 39, 40. Последние 10. Давай, последние 10. Али, давай, снято рира, там. Пит. Последние 10 прыжков. Йох, салма, снято рира. Уш, пойду. Тор. Пит. Алте. Ете. Сетки. Я 10 прыжков осталось. Отработанная команда. Доделай прыжки хотя бы, доделай. Он сядет. Ребята уже почти заканчивают.
Или 30? Да, да, 30. Бля, бахрам кетер. 25. Али да кетер, бля. 25. 23. 24. 25, 15 tane. Eller yukarı. Kaldır kaldı eller. 26. 27. 3 tane. 28. 32 tane. 41. 24. 30. 34. 36. Вот так это будет. Başlayırıq Ruslan Qurbanovdan. Ruslan, necədir vəziyyət? Ha, vəziyyət yaxşıdır. Prosta biraz puls çüzdə qalxır, amma inşallah super. Противники сильные были, да? Противники, мы их просто недооценили. Мы думали уже всё, отрыв çoxda olacaq, sonra baxdım, onlar уже qabağdadır. Cür yoxdur. Gələcəksən yenə bizə? Yenə də gələcəm. Biraz formaya düşdü. İnşallah. A. Revanş 100%. Keçəydə olmaq. Amil. Sənin də ürək sözlərin. No comment. No comment. No comment. Да ничего, нормально, блин. Просто не ожидал, что настолько слабый по дню у меня будет. Руслан Адыстер, Руслан Гурбанов Адыстер. А так ничего, он форму наберет, реванш возьмем. А насчет реванша что думаешь? Ну надо, чтобы он в себя пришел сначала. Восстанавливаться дня три надо. А так, я-то в принципе готов сейчас еще одну сделать. Мой партнер там, где он? Он... Я здесь. А, ты уже здесь? Я думал. Пришел, чтобы показать силу воли, духа, и ну, чуть-чуть не хватило. Вы им, походу, за три дня сказали, они три дня готовили жестко. Не одновременно сказали. Да. Поздравить не хочешь? А, ну, да нет, куда их позвали, они слабые тоже. Ну, о, просто мы еще слабее. Эти регалии, бля, а? Руслан, ва. Hələ də açıqlamalar elədi ki, udussalar da, yəni, qəbul eləmirlər. Həm revanş istəyir, həm də deyirlər ki, udussalar da deyil, zəifdir, biz onlardan da zəifik. Və belə sözlər deyil, sən nə fikirləşdin? Əslində, qabaqdaydılar, yəni, çox çətin yarışıydı. Düzdür, onlar qabaqdaydılar, amma indi bəhanələr var ki, karantin dövrüdür, məşq eləmirdik. Amma ki, biz məşq eləyirdik, fərqi yoxdur, hazırlaşırdıq. Amma həm də onlar oyundan qabaq deyirlər ki, biz belə udacaq. Belə hazırlaşmışıq. Amma sonunda indi baxanlar görəcək ki, nəticə necə böyük fərqlə biz udmuşuq. Mənə də gəlir ki, onlar çox məşq eləməlidirlər ki, ən azı bizim səviyyəyə çatsınlar. Udmaq üçün isə lap çox məşq eləməlidirlər. Amma yenə də təbrik edirəm. Bizə ən azından başlıqda biraz bizə boy verdilər, amma sonra fərq, səviyyə fərqi özünü göstərdi. Belə açıqlıqlar olmamışdı. Mən Emindən bilirəm, indi nələr deyəcək Emin təxminə. Qoy, mən belə keçim canına. Mən heç nə demək istəmirəm. Birdən istəyirəm ki, Ruslan Qurbanov çəkin, baxın, nə gündədir. Ondan başqa bir söz lazım deyil demək, çünki... Revanş istəyir rəqiblər. Revanş bilirsiniz, rəqib olsun belə revanş, şans olsun da onlarda. Amma belə şans olmayan rəqibdə nə verir ki? Gözləyə biraz onlardan da güclü gətirərsiniz, biz olmasa biraz çətin olsun. Yəni siz bir komandasınız da belə deyək. Nə biləm, siz daha istərdən. Marafon olsun. Crossfitçilərdən gətirdən, belə deyək. Qardaşlardan ama şey, məşq eləmələrdən, zavandılar, qabaqda vaxtdan çoxdur. Просто как гости не могли сегодня выиграть. Первый раз нужно предоставить, но inşallah revanş точно. Həqiqətən də çox maraqlıdır, qarışıqlı açıqlar var. Zandar, xahiş edirəm. Futbolçularımızın münasibətini çəkək. Hər şey yüksək səviyyədə. Baxın da, revanş istəsəz yazarsınız kommentlərdə, revanş eləyək ya yox. Bə
Beləliklə, növbəti üzrən sonuna gəlib çatdıq. Əla mübarizə idi, həqiqətən də. Naminlə Ruslan öndə idi, daha sonra Ruslanla Emin onu gəlib keçdi. Həmişə kimi eyni səhv, düzgün strategiya seçilmir. Ona görə güclərini də bəli, bəli, axıra yaxın artıq gücləri bitmişdi. Amma kim deyirdi ki, futbolçularımız dözümlü deyillər, məsələn, oyunda özünləri göstərmək, bu da sizə canlı nümunə, yəni crossfitdə belə sona qədər yarışa bilirlər. Həmin adamlar sadəcə yoxlasın, öz nəticələrinə bölüşsünlər və s. Biz hər zaman bunu deyirik, öz nəticələrinizə bizimlə bölüşə bilərsiniz. Bugünlük üzrə yekunlaşır, yenidən Azərbaycan ən yüksək nailiyyət göstərən və dözümlü idmançılarını çağıracaq. Mən Zeynal Zeynalov öz təşəkkürümü bildirirəm. Yeni üzrələrdə görüşənə dək sağ olun.